Oktyabrın sonunda jackpot kazanacak bürcler. En düz ve enerjisi yüksek prognoz, Əqrəb uğur planeti sənin yanındadır. Maliyyə axını və şans oyunları sənin xeyrinə işləyə bilər. Gözlənilməz qazanc ehtimalı çox yüksəkdir. Məsləhət şübhə etmə, intuisiya səni doğru istiqamətə aparacaq. Oxatan bolluq və fürsət enerjisi səndə toplanır. Oktyabrın son günlərində bir təsadüfi qərarın böyük gəlir gətirə bilər. Məsləhət. Şanslı günündə olduğunda hiss edəcəksən, o anda risk et. Buğa ulduzlar maliyyə sabitliyini və artımını göstərir. Qısa müddətdə gözlənilməz qazanc, bəlkə də jackpot effekti yaradan pul girişi mümkündür. Məsləhət, pul enerjisini qoruyur və paylaşanda daha çox artır. Qız, sakit və planlı yanaşman bu dəfə sənin xeyrinə işləyəcək. Şans oyunlarında və gözlənilməz mənbələrdə müsbət dönüş var. Məsləhət, duyğulara deyil, hesablanmış qərarlara güvən. Balıq sezgin bu dövrdə çox güclüdür. Qərarlarını ürəyinlə versən, maddi uğurlar dalğa kimi gələcək. Məsləhət, şansını sına, amma niyyətini saf saxla. Niyyət enerjini yönləndirir. İstəsən bu proqnozu əsas